İki deyir Qarabağ ayçi, şey oxuyum da. Əziz dost gəl gedək bizim əllərə. Könlün nə istəsə var Qarabağdan. Əlcini yüzümü bala dinlər əzbəri. Eyvah Qarabağda, nar Qarabağda, hay əmanı. Nə fərdi? Ey bizə qaçqın deyən əlavlular, bizimlə yurdumuz, yuvamız olubdur, olubdur. Başdan da əmələ gəlməmişik biz, atamız, anamız, babamız olubdur. Qaçqınıq hər kimik, nəsik, nəyi? Axı biz bir millətik, azərik bir, bizim nə yurdumuz, yuvamız olubdur.